Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azad Azərbaycan televiziyasında xəbərlərin xüsusi buraxılışını təqdim edirik. Azərbaycanın Qarabağ iqtisadi rayonunda mövcudluğunu davam etdirən separatçı dəstə və onların himayədarları humanitar yardımlarla bağlı siyasi manipulyasiyalarını davam etdirirlər. Rusiya hökumətinin təşəbbüsü ilə Azərbaycan Qızıl Aypara Cəmiyyəti və Rusiya Qırmızı Xaç Cəmiyyətinin birgə əməkdaşlıq memorandumuna əsasən göndərilən yardım daşıyan tır hələ də Bərdə şəhərindədir. Qeyd edək ki, ərzaq və qeyri-ərzaq məhsulları olan bir ədəd yük avtomobilinin ağdamı oradansa Əsgərana daxil olmasına süni əngəllər törədilir. Son məlumatları öyrənmək üçün indi biz Bərdə rayonuna izam edilmiş əməkdaşımız Əhməd Məmmədovla canlı bağlantı yaradacaq. Əhməd, salam, hər vaxtınız xeyir olsun. Buyurun, ətraflı məlumatı sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun Səmayə. Bəli, sizin də qeyd elədiyiniz kimi artıq saat 6 radələrini göstərir. Bu saata qədər Rusiya Qızıl Xaç Cəmiyyətinə məxsus olan bu tır yük avtomobili Bərdə şəhərində hələ də gözləyir, gözləmədədir. Onu diqqətə çatdırmalıyam ki, Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən verilən məlumat oldu. Yəni, belə məlumat verildi ki, danışıqlar prosesi mərhələsindədir məsələ. Hər iki tərəf qarşı tərəfdən bir cavab gözləyir. Bu cavab bəlli olduqdan sonra işin gedişatında nələrin baş verdiyini biz də müşahidə eləyəcəyik. Qarşı tərəfə gedəcək bunlar. Xankəndində, belə deyək də, Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əsilli sakinlərə gedən humanitar yüklərdir. Bu humanitar yüklər, ərzaq var bu tırın içində. Hansı ki, erməni əsilli sakinlər orada humanitar böhranla üz-üzə qaldıqlarını bildirirlər. Azərbaycan tərəfi isə Ağdam-Xankəndi yolunu təklif edib və bu yol vasitəsilə bütün yüklərin daşınması mümkündür. Həm qısa məsafədir, eyni zamanda ən alternativ variantdır. Bu istiqamətdən yüklərin həmin hissəyə çatdırılması. Bu, Rusiya Qızıl Xaç Komitəsindən məxsus olan bu yük avtomobilindən yanaşı. Bilirsiniz ki, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin iki tırı da hal-hazırda Ağdam-Xankəndi yolunda gözləmə mövqeyindədirlər və onlar da humanitar yüklərin, ərzaqların qarşı tərəfə çatdırılmasını istəyirlər. Bu məsələdə Beynəlxalq Qızıl Xaç Komitəsinin də mövqeyi sanki bu məsələdə bir qədər fərqlidir. Onlar təzyiqlərlə çıxış eləyirlər Rusiya Qızıl Xaç Komitəsinə və onların bu məsələdə niyə görə tərəf tutmaqları hər birimizə sualdır. Bu, təbii ki, onu göstərir ki, onlar qərb dairələrində məqsədli şəkildə bu addımları atırlar. Hansı ki, humanitar təşkilat bu məsələdə bir tərəf olmalıdır və öz mövqeyini bu şəkildə sərgiləməlidir ki, onun əsas hədəfi yardıma ehtiyacı olana kömək göstərməkdir. Biz isə bu məkanda müşahidələri davam etdirəcəyik. Son məlumatlar nə olacaq, proseslər hansı istiqamətə doğru irəliyəcək, cərəyan eləyəcək, onları da çatdırmağa çalışacaq. Hələlik, Bərdə şəhərindəyik, müşahidələri davam etdiririk, ətraflı məlumatları növbəti efirlərdə sizə çatdırmağa çalışacaq. Əhməd, təşəkkür edirik ətraflı məlumat üçün. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Əhməd Məmmədov idi. Yeri gəlmişkən, bir daha qeyd edək ki, Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni sakinlərin ehtiyaclarını qarşılamaq üçün Bakıdan göndərilən yük avtomobilləri də 13-cü gündür ki, Ağdam-Xankəndi yolundadır. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin nümayəndələri Çində 40 ton həcmində un və un məhsulları olan humanitar yardımın avqustun 29-undan etibarən bölgədə yaşayan etnik ermənilərə çatdırılması üçün müsbət cavabın gəlməsini gözləyirlər. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. Siz ən son məlumatları ATV Xəbərdə izləməyə davam edin. Salamat qalın.